Hər vaxtınız xeyir, Eldar Rəsulun təqdimatında diqqət mərkəzini izləyirsiniz. Son günlərdə ən çox müzakirə olunan məsələlərdən danışmaq istəyirik. Finlandiya və İsveçin NATO-ya qoşulmaq istəyi və bu barədə Türkiyənin fikirləri. Studiyamızın qonağı siyasi şərhçi Elçin Mirzəbəylidir. Xoş gəlmişsiniz. Xoş gördük, Eldar bəy. Hazırki vəziyyəti müzakirə etməmişdən öncə biraz keçmiş günlərdən danışmaq istəyirik. Sözü gedən ölkələr nə vaxtsa NATO alyansa üzv olmaq istəyini bildiriblərmi və buna münasibət əvvəllər necə idi? Yalnız İsveçrə belə bir istəyini bildirib. Soyuq müharibə dövründə İsveçrə SSR-nin hücumuna məruz qalacağı barədə ciddi narahatçılıq keçirdi. Bu aspektdən də məhz özünün təhlükəsizliyini NATO çərçivəsində deməli, təmin etmək üçün quruma müraciət ünvanlanmışdı. Rəsmi müraciətdən söhbət getmir, meydan zaman kəsiyində olan danışıqlardan söhbət gedir, amma həmin zaman ona izah etmişdilər ki, NATO kollektiv deməli müdafiə təşkilatıdır və burada hər bir dövlət digər dövlətə hücum olduğu zaman həmin dövləti müdafiə etməyə məcburiyyətindədir. Bu aspektdən də bu İsveçin deməli neytrallıq statusu ilə tamamilə uyğun gəlmir. Mahiyyət etibarilə NATO nizamnaməsinin 5-ci maddəsi İsveçin məhz bu qurumda yalnız özünün təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə iştirak etməsində imkan vermir və həmin dövrdə də bu bütün bu çabalar, bütün bu istiqamətdə atılan addımlar nəticəsiz qalmışdı və o dövrdən sonra İsveç tərəfindən belə bir müraciət olunmuyor. Ümumiyyətlə, Finlandiya isə bütövlükdə bu prosesdə hər hansı bir formada iştirak etməyib. NATO-nun 30 üzvünün hamısı Finlandiyanın və İsveçin təkliflərini ratifikasiya etməlidir. Bunu çox yaxşı bilirlər. Məsələ gündəmə gələndən bəri Türkiyənin bu məsələ ilə bağlı mövqeyi açıq aydındır. Və sizcə bu ölkələrin fikri yox idi ki, Türkiyə belə bir mövqe tuta bilər, yoxsa? Düşünürəm ki, Türkiyənin bu qədər sərt mövqe sərgiləyəcəyini hesablamayıblar mahiyyət etibarilə. Çünki məlum olduğu kimi, Türkiyə bundan öncə də digər dövlətlərə, NATO üzvü olan artıq dövlətlərə münasibətdə özünün etirazlarını səsləndirirdi. Bu, Türkiyənin mahiyyət etibarilə terror qruplarına qarşı apardığı mübarizə çərçivəsində səslənən fikirlər idi. Eyni zamanda Türkiyənin hava hücumundan müdafiə sistemləri ilə bağlı və s. NATO-nun dəstəyindən söhbət gedirdi və təəllü olduğu kimi NATO bu istiqamətdə Türkiyəyə hər hansı bir dəstəyi verməmişdi. Bununla bağlı fikirlər səsləndirilirdi, amma bütün bunlara baxmayaraq Türkiyə NATO çərçivəsində fəaliyyətini davam etdirirdi, əməkdaşlıq davam etdirilirdi və eyni zamanda NATO-nun keçirdiyi əməliyyatlarda Türkiyə aktiv, fəal şəkildə iştirak edən dövlətlərdən biriydi. Bu aspektdən də görünür, məhz bu amilləri nəzərə alaraq qərara almışdılar ki, İsveç və Finlandiya ilə münasibət xüsusilə də indiki şəraitdə Türkiyə tərəfindən çox da sərt etirazlar dilə gətirilməyəcək. Amma etirazların fonunda problemlərin dilə gətirilməsi məlumdur ki, daha effektiv bir nəticə yaradır. Bu aspektdən də Türkiyənin daha öncə də dilə gətirdiyi etirazlar, bu etirazlar həm də eyni zamanda NATO üzvü olmayan dövlətlərlə bağlı, yəni İsveç və Finlandiya ilə bağlı olan etirazlar idi, daha qabarıq şəkildə dünyanın diqqətinə çatdırıldı və Türkiyənin mövqelərinin haqlı olduğunu deməli səsləndirən bəlli olduğu kimi NATO üzvü olan dövlətlər də var. Amma Türkiyənin mövqesinin haqsız olduğunu deyə bilən və bunu argumentləşdirən hər hansı bir dövlət yoxdur. Çünki Türkiyə faktlara istinad eləyərək özünün etirazlarını çatdırır. Düz başa düşdüyümsə, Türkiyə yaxşı bir məqamı gözləyib ki, bu məsələləri işıqlandırsın. Şübhəsiz. Bu məqam əlverişli məqamdır. Çünki bundan öncə də Türkiyənin müraciətləri var idi ayrı-ayrılıqda. İsveçədə, Finlandiyədə, İsveçə edilən müraciətlər ondan ibarət idi ki, bu ölkə faktiki olaraq PKK, YPG və PYD-nin və faktiki olaraq, yəni PKK-nın digər qanadlarının yuvasına çevrilib və bu onlar azad şəkildə, sərbəst şəkildə İsveçə ərazisində özünü
Türkiye'nin separatçı meyillerini seslendirebilirler. Türkiye'ye karşı terörçü iddialarla çıkış edebilirler. Türkiye resmi olarak müraciət ünvanlamışdı ki, terörçüları söhbət 12 nəfərdən gedirdi. 12 nəfərdən verilsin bunlar Türkiye'ye. Ama mahiyyət etibariyle bu tələb rədd edildi. Və son günlər İsveç'in onlardan bir qisminə vətəndaşlıq verməsi, ümumiyyətlə, düşünəm ki, Türkiye'ye karşı nümayiş etdirilən bir ədalətsiz bir münasibətin simvolizə edir. Bununla yanaşı Türkiye'nin İsveç'in bilavasitə PKK'nın dəstəklənməsində iştirak etməsi barədə deməli, konkret faktları var və bu Hakkari bölgəsində keçirilən 10 əməliyyat zamanı deməli, İsveç'ə məxsus olan, İsveç istehsalı olan onlarla tırlarda olan deməli, tank əleyhinə raketlər aşkarlanmışdır. Eyni raketlər Türkiye'nin həyata keçirdiyi digər əməliyyatlarda, o cümlədən pəncə əməliyyatları zamanı da faktiki olarak mağaralarda PKK'nın mağara və sığınacaqlarında aşkar edilmişdir ki, bu da İsveçrin bilavasitə PKK ile əməkdaşlığını sübuta getirilen faktor idi. Bundan əlavə İsveç rəsmi dövlət səviyyəsində yeganə ölkədir ki, PKK'ya 300 milyon dollardan artıq maddi yardım etmişdi və İsveçin müdafiə naziri PKK'nın qanadlarından biri olan terror qrupun qanadlarından birinin dırnaqarası komutanını, komandirini qəbul edərək onunla faktiki olarak İsveç və həmin o terror təşkilatı arasında əlaqələrin bundan sonra da inkişaf edəcəyi barədə açıqlama vermişdi. Finlandiyaya gəldikdə isə Finlandiyada Türkiyənin Finlandiyaya qarşı bu məsələlərlə bağlı tələbləri var idi. Bu söhbət burada 12 nəfər şəxsin yenə Türkiyə təhvil verilməsindən gedirdi və onlardan 6-sı ilə bağlı müraciət olunmuşdu faktiki olaraq, amma Finlandiyada bu tələbləri geriyə çevirmişdi və Türkiyənin istəklərini nəzərə almamışdı. Bu aspektdən də Türkiyənin irəli sürdüyü bütün iddialar faktlara söykənir və daha öncə də qeyd etdiyim kimi həmin o raketlər Türkiyə tərəfindən ələ keçirilən İsveçin məşhur sağ firması tərəfindən istehsal olunan raketlər Türkiyə tərəfindədir. Maliyyə yardımlarını göstərən faktlar Türkiyənin əlində tamamilə var və keçiriləcək hər hansı bir görüşdə İsveç tərəfinə Türkiyə bu faktları terror qrupu ilə əlaqəli olduğunu İsveç hökumətinə sübut etməyə hazırdır. Sizin sözünüzə qüvvət, Rəcəb Tayyip Erdoğan bildirdi ki, terror təşkilatlarına silah verən ölkələr bizimlə eyni masada otura bilməz. Tamamilə doğru yanaşmadır. Əslində, NATO'nun fəlsəfəsi nədən ibarətdir? Bu, hərbi siyasi ittifaqdır və burada üzv olan dövlətlər o məqsədlə bir araya gəliblər ki, onlar bir-birlərinin təhlükəsliyin təmin olunmasında iştirak etsinlər. Yəni, bu, BMT'nin kollektiv müdafiə hüququndan qaynaqlanan BMT nizamnaməsinin bir belə deyək, faktordur və Türkiyə tamamilə olaraq NATO üzvü olan dövlətlərdən eyni gözləntiləri gözləyir və İsveç və Finlandiyada NATO üzvlüyüdə qəbul olunarlarsa təbii ki, əgər belə bir fakt mümkün olarsa, imkan mümkün olarsa, o zaman bütün bu şərtləri yerinə yetirilməli və hərbi siyasi müttəfiqliyin bütün prinsiplərinə uyğun davranmalıdır. Amma bugünə qədər yürüdülən siyasət, Türkiyəyə qarşı atılan addımlar artıq həmin ölkələrin bilavasitə Türkiyə əleyhinə birbaşa siyasət yürütdüyünü göstərən faktorlardır. Yəni, İsveç siyasətçiləri arasında həm parlamentlərində, həm də ayrı-ayrı siyasi düşərgələrində PKK terrorçularını bilavasitə himayə edən insanlar var. Siyasi partiyalar yaxından əməkdaşlıq edir PKK'nın siyasi qanadları ilə. Bu aspektdən təbii ki, Türkiyənin irəli sürdüyü bütün bu tələblər əsaslıdır, köklüdür və bu, təkcə Türkiyənin maraqları ilə, təhlükəsi ilə bağlı olan faktor deyil, eyni zamanda NATO'nun özünün gələcəyi ilə bağlı olan bir faktordur. Veto məsələsindən dərhal sonra müxtəlif ölkələrin mediasında İsveç və Finlandiyanın NATO'ya üzlü böhranının böyüməsi haqqında məqalələr dərc olundu. Və sizin fikrinizcə, Türkiyənin açıqlamaları NATO'nun digər üzv ölkələrinin qərarına təsir etmək qabiliyyəti var mı? Mahiyyət etibarilə əslində NATO'nun strukturu və quruluşu elədir ki, Türkiyə veto qoyacağı
halda həmin dövlətlərin NATO üzvü olması mümkün deyil, yəni Maastricht'dən. Digər dövlətlərə gəldikdə isə digər dövlətlərdən yalnız Britaniya bu istiqamətdə Türkiyənin mövqeyində haqlı olduğunu bildirir və Türkiyənin maraqlarının nəzərə alınmasının vacibliyini xüsusi olaraq vurğulayıb. Britaniyadan başqa hələ ki İsveç və Finlandiyanın terrorçularla əməkdaşlıq etdiyini və ya Türkiyə maraqlarını nəzərə almaq məcburiyyətində olduğunu ifadə edən hər hansı bir fikir səsləndirməyib. Onu da qeyd edeyim ki, təkcə problem təkcə İsveç və Finlandiyada deyil. Ümumiyyətlə problem NATO-nun NATO üzvü olan dövlətlərin Türkiyəyə münasibətdə sərgilədiyi mövqe və Türkiyənin təhlükəsizlik məsələlərinə ikinci, üçüncü dərəcəli bir məsələ kimi yanaşmalarındadır. Bu daha öncə Patriot raketlərinin Türkiyəyə verilməsi ilə bağlı yaranan problemdə də F-35 və F-16-larla bağlı yaranan məsələlərdə də özünü biruzə vermişdi. Yəni, Türkiyə ilk dəfə deyil ki, özünün təhlükəsizlik məsələlərini diqqətə çətir. Bununla yanaşı, təkcə İsveç və Finlandiyada deyil, deməli, NATO üzvü olan digər dövlətlərin ərazilərində də PKK terrorçuları var və onlar da özlərinə yuva qurublar, müxtəlif adlar altında fəaliyyət göstərirlər. Doğrudur, onlara dövlət səviyyəsində açıq formada dəstək verilmir, eyni zamanda qarşılıqlı hüquqi yardım barədə anlaşmalar olduğuna görə, həm də NATO çərçivəsində əməkdaşlıq daxilində Türkiyənin bu istiqamətdə atdığı hüquqi adımlar müəyyən zaman mərhələsində özünün nəticəsini verir, amma daha İsveç kimi davranmırlar, yəni tələb ortalıqda olduğu halda terrorçulara vətəndaşlıq vermirlər. Beynəlxalq reaksiya haqqında daha ətraflı danışaq. İlk öncə ABŞ-dan başlayaq. ABŞ prezidentinin milli təhlükəsiz üzrə köməkçisi Jake Sullivan bildirib ki, ABŞ əmindir ki, Türkiyənin İsveç və Finlandiyanın NATO-ya üzlüyə bağlı narahatlığı aradan qalxacaq, qaldırılacaq. Bunu necə qiymətləndirməli? Yəni ki, bir danışıqlar baş veribmi? Hardandır bu əminlik? Əslində, mahiyyət etibarilə bu günə qədər rəsmi təmaslar barəsində bildiyiniz kimi rəsmi məlumatlar yoxdur. Müxtəlif fikirlər var və Türkiyənin irəli sürdüyü daha bir öncə səsləndirdiyiniz fikrə diqqət yetirib. Əgər söhbət masa arxasında oturmaq gedirsə, İsveçlə masa arxasında oturacaq şəxslər müzakirələrdə təbii ki, hərbi strukturların, o cümlədən Türkiyənin, İsveçin müdafiə nazirləri, milli təhlükəsizlik strukturlarına rəhbərlik eləyən adamlar oturacaqlar. Və belə olduğu təqdirdə Türkiyənin müdafiə naziri, İsveçin PKK terrorçusu ilə görüşüb rəsmi açıqlama verən müdafiə naziri ilə bir araya necə gələ bilər? Yəni, əslində, bu faktor qabarıq şəkildə Türkiyənin mövqələrində yer almaqdadır. Razılaşmaya gəldikdə isə razılaşmanın çox asan yolları var, yəni mahiyyət etibarilə. Türkiyə rəsmi şəkildə birbaşa bunu ifadə etməsə də, amma Türk mediasında ayrı-ayrı ekspertlərin dilindən səsləndirilən fikirlərdə də bildirilir ki, bununla bağlı müəyyən öhdəliklər götürülə bilər. Məsələn, İsveç və Finlandiya PKK-nı və onun qanadlarını rəsmi olaraq terror təşkilatları kimi tanıya bilər, onların adları terror siyahılarına salına bilər. Bu da mahiyyət etibarilə artıq həmin terrorçu təşkilatların nümayəndələrə qarşı hüquqi addımlar atılmasına imkan verən faktorlardan biridir. Yəni, əslində, Türkiyənin tələbləri yalnız bu aspektdən deyil, daha öncə qeyd etdiyim kimi. Eyni zamanda, NATO Türkiyəni yalnız hərbi əməliyyatlarında yada salmalı deyil. Türkiyə ordusu bəlli olduğu üçün dünyanın ən güclü ordularından biridir. NATO-nun ikinci ən böyük ordusudur və digər tərəfdən həm də NATO-nun ən böyük döyüş təcrübəsi olan, hərbi əməliyyat təcrübəsi olan bir ordusudur. NATO-nun simasıdır mahiyyət etibarilə. Belə olduğu təqdirdə təkcə Türkiyə NATO üzvü olan digər dövlətlərin təhlükəsizlik məsələlərinə və yaxud ümumi geosiyasi maraqlardan irəli gələn təhlükəsizlik məsələlərinə diqqət ayırmalı deyil. Eyni zamanda NATO üzvü olan bütün dövlətlər mahiyyət etibarilə Türkiyənin təhlükəsizlik məsələlərində özlərinin təhlükəsizliyi kimi qəbul etməlidirlər. Daha öncə də qeyd etdiyim kimi NATO-nun nizamnaməsi, o cümlədən də 5-ci maddəsi bunu tələb eləyir. Yeri gəlmişkən bu kontekstdə digər bir reaksiya diqqətimi çəkdi, onu müzakirə eləmək istəyirəm. Evet. Finlandiya prezidenti bildirdi ki, razıyıq ki, Türkiyənin bir NATO üzvü kimi təhlükəsizlik məsələləri həll olunmalıdır.
biz terrorla mübarizəyə ciddi yanaşır və terrorçuluğun bütün formalarını pisləyirik. Şübhəsiz ki, Türkiyə üçün müsbət bir açıqlamadır. Bu deməkdir ki, Türkiyənin şərtləri qəbul ediləcək. Mahiyyət etibarilə verilən açıqlamalar və reaksiyalar bunu sübuta yetirir ki, Türkiyənin şərtlərinin qəbul edilməsi istiqamətində müəyyən cəhətlər var. Əslində, Türkiyə qeyri-adi heç nə tələb etmir. Mahiyyət etibarilə Türkiyə NATO-nun etməli olduğunu tələb eləyir və NATO-nun nizamnaməsi çərçivəsində davranır. Bu aspektdən də ola bilsin ki, müəyyən hissəsi indiki halda təmin olunsun və müəyyən hissəsi isə zamanla aparılan danışıqlar nəticəsində Türkiyənin daha strateji hesab etdiyi digər məsələlər ki, var, vaxt aparacaq. Həmin o zaman çərçivəsində öncədən götürülən öhdəliklər daxilində öz həllini tapsın. Şübhəsiz ki, Türkiyənin irəli sürdüyü şərtlər İsveçə də, Finlandiyada da və NATO digər üzvlərinə də bəllidir. Bunların sırasında müzakirə olunan, yəni geniş ictimaiyyətə bəlli olan məsələlər var. Onlar haqqında fikirləriniz maraqlıdır. Və sizcə, sizin fikrinizcə bağlı qapı arxasında Türkiyə başqa hansı şərtləri irəli sürə bilər? Əslində, bağlı qapı arxasında sürüləcək şərtlər barəsində də fikirlər səsləndirilib və bununla bağlı müxtəlif məlumatlar yayılır. Bu, eyni zamanda S-400-lərlə bağlı məsələyə NATO-nun loyal münasibətidir və s. və ilaxır o məsələlər ki, qabarıq şəkildə ictimaiyyəyə çatdırılmır. Amma bu sadəcə fərziyyələrdir. Yəni, bağlı qapılar arxasında hansı müzakirələrin aparılacağı barədə fikirləri öncədən söyləmək mümkün deyil. Əslində, NATO-nun öz daxilində də artıq uzun illərdir ki, formalaşan ziddiyyətlər var və bu NATO-nun həm maliyyələşməsi ilə bağlı olan məsələlərdir ki, təkcə Türkiyəni deyil, eyni zamanda NATO üzvü olan digər dövlətləri, xüsusilə də NATO büdcəsinə daha çox vəsait ayıran Amerika Birləşmiş Ştatlarını narahat edən faktorlardan biridir və bu məsələyə indiki şəraitdə tam aydınlıq gətirilməyib. Eyni zamanda NATO-nun hərbi qüvvələrinin və iştirak etdiyi əməliyyatlarla bağlı ortaq qərarların verilməsi məsələsidir və s. və ilaxır. Yəni, bəzən belə anlaşılır ki, NATO-nun yalnız bir üzvü olan dövlətin maraqları tələb etdikdə həmin dövlətin maraqlarının qorunması istiqamətində Türkiyə müəyyən bir əməliyyatlarda iştirak edir. Yəni, daha öncə də qeyd etdiyim ki, mətnində NATO-nun hərbi siyasi ittifak kimi fəlsəfəsi ondan ibarətdir ki, bütün dövlətlər qarşılıqlı şəkildə kollektiv təhlükəsliyə təminat versinlər. Yəni, Türkiyə bu gün terorizmə qarşı bu barizə aparırsa, əslində bu Türkiyənin ərazi bütövlüyünə təhdid yaradan bir faktordur. Terorizm, separatizm və buna qarşı mübarizədə əslində NATO ölkələri də bilavasitə iştirak etməlidir. Amma biz bu mübarizənin içərisində Türkiyənin yalnız tək başına mübarizə apardığının şahidi oluruq. Ola bilsin ki, məhz bu məsələlər də masaya daşınsın, PKK-ya yardım məsələləri, təbii ki, Türkiyə tərəfindən açıqlanan faktlar var və açıqlanmayan faktlar da yetərincədir. Bu məsələlər də ola bilsin ki, gündəmə daşına bilər. Eyni zamanda Türkiyənin yaxın şərqdəki siyasəti ilə bağlı, narahatçılıqları ilə bağlı və digər bölgələrdəki narahatçılıqları ilə bağlı müəyyən məsələlər dilə gətirilə bilər. Elçin müəllim, siz Türkiyənin şərtləri ilə tanışsınız, əminəm ki. Bunların sırasında sizin fikrinizdə daha asan həll olunacaq və NATO üzv ölkələr tərəfindən qəbul olunacaq şərtlər hansılardır və ən problemli, ən çətin qəbul oluna biləcək şərtlər hansılardır? Problemlərdən qəbul olunması çətin olan qənaətimə görə hava hücumundan müdafiə sistemləri ilə bağlı olan məsələdir. S-400-lərlə bağlı və bu aspektdən irəli sürülür. Sizcə bu uzanacaq bu məsələ? Müəyyən qədər bu məsələlər uzana bilər, ya bunun alternativləri tapılmalıdır və Türkiyənin narahatçılıqları kompensasiya olunmalıdır. Müvafiq hava hücumundan müdafiə sistemləri NATO tərəfindən Türkiyəyə verilməlidir və eyni zamanda uzun illər ərzində yaranmış o
boşluk var. Həm hava hücumundan müdafiə sistemleri sayəsində, həm də digər istiqamətdə, həm də tutaq ki, hərbi hava qüvvələri ilə bağlı olan məsələlərdə bu boşluqlar qısa bir zamanda doldurulmalıdır. Amma tez qısa bir zamanda həll olunacaq məsələlər də var və bu daha öncə də qeyd etdiyim kimi deməli PKK və ona bağlı olan terror qruplarının adlarının terrorçi siyahısına salınması və onlara qarşı hüquqi prosedurların həyata keçirilməsi. Çünki NATO üzvü olan dövlətlər arasında həm də qarşılıqlı hüquqi yardım deməli haqqında anlaşma var. Yəni Türkiyə məsələn Fransaya müraciət edəcəyi təqdirdə müvafiq istintaqın nəticələrinə uyğun olaraq əldə etdiyi qənaətləri Fransa o ölkədə ərazisində olan terrorçuları Türkiyəyə təhvil verməyə məcburiyyətindədir. Yəni ədalət məhkəməsində. Bu istiqamətdə üzərlərinə düşən öhdəliklərin yerinə yetirilməsi məsələsi düşünürəm ki həll oluna bilər. Türkiyənin istər dünya səviyyəsində, istər NATO daxilində nüfuzunun artması, onunla hər kəsin hesablaşması Azərbaycana nə cür dividendlər gətirə bilər? Şübhəsiz ki, Türkiyənin əldə etdiyi uğurlar bizim əldə etdiyimiz uğurlardır və metaforik də görünsə, Türkiyə-Azərbaycan münasibətləri bugün dünyada analoğu olmayan, bənzəri tayı bərabəri olmayan münasibətlər, həm ortaq tarixə, dil, mədəniyyət faktoruna, ortaq maraqlara, bugünə qədər həyata keçirilən, beynəlxalq, ümumiyyətlə beynəlxalq qlobal proseslərdəki bütün detallara vahid bir baxışın ortada olmasına, ədalətli bir baxışın ortada olmasına görə Türkiyə-Azərbaycan münasibətlərinin bənzəri yoxdur. Digər tərəfdən Azərbaycanla Türkiyə arasında müttəfiqlik münasibəti var, Şuşa bəyannaməsi təkcə sadəcə olaraq iki dövlət arasında imzalanan sənəd deyil. Bu eyni zamanda qanunvericilik səviyyəsində yüksəldilən parlamentlərdə ratifikasiya olunmaqla bir sənəddir, statusu kifayət qədər yüksəkdir və bu Şuşa bəyannaməsi çərçivəsində hər iki dövlət qarşılıqlı olaraq bir-birinin təhlükəsizliyə təminat verirlər və təhlükəsizliyin təhdid yaradan problemlərə qarşı vahid mübarizə aparacaqlarını vurğulurlar. Belə olduğu təqdirdə Türkiyənin dünyada söz sahibi olması, nüfuz sahibi olması, təkcə regionun yaxud subregionun deyil, qlobal proseslərin aktiv oyunçusu kimi hadisələrin önündə getməsi Azərbaycanın maraqlarına uyğundur və biz necə ki güclü olduğumuzda bu Türkiyənin gücünə əlavə güc qatır, Türkiyədə güclü olduqda Azərbaycanın gücünə əlavə güc qatır, biz daha birlikdə daha güclü oluruq. Bu aspektdən şübhəsiz Türkiyənin mövcud şəraitdə gəlməsində, bugün dünyada söz sahibi olmasında, özünün milli maraqların qorunması istiqamətində prinsipial mövqeyini maaş etdirilməsində Türkiyənin indiki prezidenti Rəcəb Tayyip Erdoğan'ın rolunu bir bənalı şəkildə qeyd eləmək lazımdır. Çünki faktik olaraq biz daha öncəki Türkiyənin mövqelərinə dünya siyasətində oynadığı rolə diqqət yetirsək və bugünkü mövqelərinə diqqət yetirsək yerlə göy arasında böyük bir fərqin ortalıqda olduğunu görə bilərik. Həmin mövzunu davam etmək və yekunlaşdırmaq üçün bir sual verəcəm sizə. Bəs bu məsələlərin Cənubi Qafqazda sülhün tamamilə təmin olunmasında rolu necə olacaq? Şübhəsiz ki, güclü dövlət güclü təminatçı deməkdir. Yəni, faktiki olaraq Türkiyənin regionda, bölgədə güclü olması, dünyada güclü olması, onun həm də regionda, bölgədə güclü olması deməkdir. Bu da bölgədə balanslaşdırılmış bir şəraitin yaranmasına, balanslı bir siyasətin yürüdülməsinə zəmin yaradır. Qüvvələr nisbəti dəyişəndə bu çox ciddi problemlərin ortaya çıxmasına zəmin yaradır. Türkiyə ümumiyyətlə, beynəlxalq proseslərə ədalətli yanaşan bir dövlətdir söhbət. Təkcə Azərbaycan olan münasibətindən gedir. Bu aspektdən də Türkiyənin güclənməsi, eyni zamanda NATO çərçivəsində özünün mövqelərini möhkəmləndirilməsi şübhəsiz ki, Cənubi Qafqazdakı sülh proseslərinə də öz töhfəsini verəcək. Elçin müəllim, təşəkkür edirəm ətraflı cavablarınız üçün. Əminəm ki, izləyicilərimiz üçün çox maraqlı oldu. Xatırladım ki, studiyamızın qonağı siyasi şərhçi Elçin Mirzəbəyli idi. Finlandiya və İsveçin NATO-ya qəbul olmaq istəyini və Türkiyənin bu barədə fikirləri haqqında söhbət etdi. Hələlik bu qədər. Sağ olun, salamat qalın.